Hər vaxtınız xeyir. Real TV-nən efrində problem verilişində xoş gördük. Qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, indi səsləndirəcəyim ünvanı qeyd etməyiniz yerinə düşər. Əhməd Rəcəbli 221 poçt ünvanımız məktublarınız, 055 500 0202 qeynar xəttimizə, WhatsApp, SMS-ləriniz üçündür. İlk növbədə bu gün efrimizdə işıqlandıracağımız reportajların anonsları ilə danışoğlar. Sakinlərə həyecan, adrenalin və ekstrem hislərini yaşadan körpü. Partizan Məmməd küçəsinin problemləri. Giləzi xızı avtomobil yolunda əsaslı təmir işlərinə başlanıldı. Çaylar, arxlar, kanallar üzərindən salınan körpülər təbii ki, vasitəçi rolunu oynayır. İnsanlar bir tərəfdən o biri tərəfə rahatlıqla keçir. Çayın və ya kanalın hər iki tərəfi bir-biri ilə mütəmadi əlaqədə olur. Amma Ceyran batan qəsəbəsi Samur dəväçi su kanalının üzərindəki körpüdən keçənlər əsl ekstrem şousunun iştirakçılarına bənzəyir. Bir neçə gün öncə dağılan körpü ərazidə yaşayan sakinlərin həyatını təhlükə altına atıb. Həmkarım Elmin İbadov da bu körpüdən keçərək həyecan, adrenalin və ekstrem hisslərini yaşayıb. Bura Cəramatan qəsəbəsi Samur dəvətçi su kanalının üzərində yerləşən körpüdür. Qaynar xəttimizə gələn şikayət əsasında sözü gedən ünvanla yollandıq. Şikayət əsasən yaxın günlərdə körpünün dağılması nəticəsində bir ana ilə övladı yıxılaraq xəsarət alıb. Sakinlər deyir ki, xoşbəxtlikdən hər kəsinin vəziyyəti yaxşıdır, amma körpü isə hələ də pis vəziyyətdədir. İndi isə çəkdiyimiz görüntülər vasitəsilə yolun bir hissəsindən o biri hissəsinə keçməyə çalışan insanları göstərəcəyik. paslanmış ensiz dəmirlərin üzərində çətinliklə də olsa hərəkət etməyə çalışdıq. Hazırda Samur dəvətçi kanalının üzərində dayanıram. Yolun sağ tərəfində duran və yaşayan sakinlər sol tərəfinə keçmək üçün ümumilikdə məktəbə, aptekə yol almaq üçün bu dırnaq arası körpüdən istifadə etməyə məcbur qallılar. Hazırda isə bu körpü qəzal vəziyyətdədir. Sakinlər deyir ki, məktəbə getməyə çalışan şagirdlər məcburiyyətdən bu dağınıq körpüdən istifadə edirlər. Mən bir valideyn kimi çox narahatam, çünki mənim uşaqlarım buradan məktəbə gedir, çox qorxuram. Çünki görürsüz nə vəziyyətdədir. Şikayətçi Şahfələd Əhmədzadə deyir ki, yaşadıkları əraziyə yaxın olan apteklər, marketlər, dükanlar yolun o biri hissəsində olduğu üçün gecə də olsa bu körpüdən keçməyə məcburdurlar. Deməli, bu hissədən məktəbə gedənlər var, 2 nömrəli məktəbdə təhsil alanlar var. Bakıya gedənlər bu körpüdən istifadə edirlər alışveriş üçün marketlərdən istifadə etmək üçün düz bu körpü məqsədi ilə tikilməyib Sovetlər vaxtından. Yəni bizim istəyimiz odur ki, müasir bir yerdən bizə bir körpü təşkilələsinlər. Yanvar ayının 22-si günü burada bir xəta da baş verir. Yəni iki-ki nəfər yıxılır bura. Onda bir dəqiqə xəstəxanadadılar, gipsdədilər, reanimasiyadadılar nəcürsədi. Yəni belə hallar təkrar ola bilər. Bu, bu yolun yuxarısında aptek yerləşir. Xəstələr üçün, qocalar üçün keçəcək buruna laqamis bizim lazımdır. Övladlarım deyir olar hər gün bu çorbanın vasitəsi ilə məktəbə gedirlər. Ayın 20-sində bu hadisə baş verib. Adiyyata orqanlara məlumat vermişik. Çox təəssüf ki, götürün olmayıb. Yəni ətrafına bu cür təhlükəsizdir kəmərlərlə bağlayıblar, amma heç bir qurum maraqlanmır, heç kəs də yəni, bu vəziyyəti aradan qaldırmaq istəmir. Yəni biz də tələb eləyirik ki, ən azı övladlarımızın burda yaşayan sakinlərin təhlükəsizliyi naminə. Özünüz də görürsüz. Hər an burada ölüm hadisəsi baş verə bilər. Lenti aldığımız görüntülər hər ansa ada yarışına bənzilsə də, bura Samur dəväçə kanalıdır. Yüzlərlənin evin istifadəsi altında olan sınıq körpünün restorasiya olunması və ya xod yerinə müasir standartlara cavab verən körpü salınması sakinlərin beynində sual olaraq qalmaqdadır. Biz də həm özümüzün, həm də sakinlərin suallarına cavab tapmaq üçün Melorasiya və su təsərrüfatı açıq səmədə cəmiyyətinə müraciət etdik. Biz Melorasiya və su təsərrüfatı səmədər cəmiyyəti olaraq həmin su ötürücü quruğunluğunla 1-200 metr məsafədə körpüdə qoyulub ora yeni, təzə, müasir formada və əhalinin oradan keçib rahat gəlməsi üçün, amma indi də insanlar var. Tənbəllik edir, o 200 metr məsafəni gedib rahat e, o körpünün üzərindən keçmək istəmirlər, həyatlarını riskə atırlar və Bunun sonunda da belə hadisələr baş verir amma qeyd eləmək istəyirəm ki, biz dəfələrlə həmin ərazidə yaşayan insanlara xəbərdarlıq etmişik. Verilən cavabı əsasən onu deyə bilərik ki, sakinlər alternativ olaraq 200 metr məsafədə yerləşən körpüdən istifadə etməli olacaqlar. Təəssüf ki, paytaxtımız və şəhər ətrafı kənd və qəsəbələrimizin bəzi ərazilərində müvafiq kanalizasiya sistemi olmadığına görə küçələr də təmirsiz, kələkötürlü vəziyyətdə olur. Aidiyyəti qurumlar isə ərazidə kanalizasiya sistemi yaradıldıqdan sonra küçələrin də təmir olunacağına söz verir. Elə Sabunçu rayonu, Balaxanı qəsəbəsi, II Dünya Müharibəsi iştirakçısı, həmçinin İtaliya xalq müqavimət hərəkətinin iştirakçısı Azərbaycanlı Məmməd Bağirovun adını daşıyan Partizan Məmməd küçəsidir. Məs belələrindəndir. Bura Sabunçu rayonu Balaxanı qəsəbəsi yeni yaşayış massivi Partizan Məmməd küçəsidir. Kadrlardan da göründüyü kimi küçənin bir hissəsindəki yol təmir olunub. Buranın asfaltlanması ötən ilin dekabrında həyata keçirilib. Küçənin asfal çalınan hissəsində həmçinin kanalizasiya xətti də quraşdırılıb. Digər hissədə isə məhəllə daxili yollar təmirsizdir, kanalizasiyadan isə ümumiyyətlə söhbət gedə bilməz. Küçənin təmirsiz hissəsində təxminən 60-a yaxın fərdi ev var. Bura 2000-ci illərdə salınsa da 60 evin əhatə etdiyi hissədə qeyd edilən problemlər bu günədək mövcuddur. Partizan Məmməd küçəsinin bir hissəsindəki yolun təmir olunması, kanalizasiya xəttinin çəkilməsi, digər hissənin isə diqqətdən kənarda qalması burdakı sakinlərin narazılığına səbəb olub. Kənd, əgər bu, biz burada bu Balaxan kəndində yaşayırıqsa, deməli bu bura hamısı eynidir. Burada ayrışdır ki, nə lazımdır ki, ora çəkilir, bura çəkilmir. Kəndlər burada saxlanırlar, bura dayanırlar. Biz müraciət etdik, dedilər ki, bu bura neft ərazisidir. Neft ərazisidirsə burda hansı evlər neftarası belə olsa sayılır. Balaxanın özü başdan ağa neftdir. İndi e, bir də burda yağış olsun. Burda tərpanla mümkün olur kanalizasiya xəttinin yoxluğu sözü gedən küçədəki təmirsiz yollardan daha böyük çətinliklər yaradıb. Sakinlər ilə söhbətimdən aydın oldu ki, onlardan bir qismi şambollar qazır və kanal açara kanalizasiyanı əvəz edirlər. Bu isə evlərin qəzalı hala düşməsinə səbəb olur. Məsələ burasındadır ki, çirkəb suların axıb töküləcəyi mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsi yoxdur. Məs bu səbəbdən evlərin altına çirkəb su dolur və onların qəzalı olmasına şərait yaradır. Mənim evim yar süzüb ağlıb gedib, hal-hazırda Səbəbinə e, də evinizin e, uçmaları. Musma Ətraf Məhəllə Nazirliyi, bir də ki ekoloji naziri e, rəy verib ki, yeraltı su yeraltı suları təsirindən sürüşmə baş verir. Evlə bütün evlə e, də çatlara gəlibdir. Kanal sistem yoxdur. Əvvəllər də də olmayıbdı heç, heç bir zaman. E, Hamısı da şambodur. Hansı e, ki çikləb son bararı. E, o doldurulur, o axılır. Onlar da evlərin altından yuxarı mərtəbədə olan sular gəlir, aşağıdan çıxır və evlərdən çatlara gəlir. Partizan Məmməd küçəsinin bir hissəsindəki mövcud problemlə bağlı Sabunçu rayon icra hakimiyyəti başçısının Balaxanı qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Ruhin Orucovla əlaqə saxladıq. O sözü gedən ərazi ilə bağlı müəyyən planların olduğunu bildirdi. Əlavə etdi ki, Partizan Məmməd küçəsinin bir hissəsinə yeni asfalt örtüyü Bakı Abadlıq xidməti tərəfindən çəkilib. Qalan hissədə asfalt vurulması burdakı kanalizasiya ilə bağlı məsələ səbəbindən dayandırılıb. Partizan Məmməd küçəsinin sözü gedən hissəsinin kanalizasiya probleminə Azersu Açık Səhmdar Cəmiyyətinin mətbuat xidməti və İctimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Anar Cəbrayıllı ilə aydınlıq gətirərkən isə öyrəndik ki, ümumiyyətlə Balahana qəsəbəsində Azersu Açık Səhmdar Cəmiyyəti tərəfindən mərkəzləşdirilmiş kanalizasiya infrastrukturu yaradılmayıb. Yəni Bakı şəhərinin və onun qəsəbələrinin sosial iqtisadi inkişafı dövlət proqram çərçivəsində qəsəbənin su təsəssülat sistemləri tamamilə yenidən qurulub yeni infrastruktur yaradılıb, hər bir ev su ilə təmin olunub, amma kanalizasiyə layihəsi hələ keçirilməyib. Baraxanı qəsəbəsinin o qoruq ərazisinin inkişafı ilə bağlı layihə çərçivəsində Bakıabadlıq MMM tərəfindən qəsəbənin kiçik bir hissəsində kanalizasiya xətləri çəkilib, yəni həmin o ərazidə qoşulmalar verilib, amma ə, böyük bir hissəsində, o cümlədən yeni massivdə, kəndin bir hissəsində ümumi kanalizasiya şəbəkəsi mövcud deyil. Amma qeyd eləmək istəyirəm ki, Azərbaycanlı həmdarlar cəmiyyətinin hazırladığı Abşiron yarımadası üzrə master plana əsasən hər bir Kəsəbədə yeni yaşayış massivində o cümlədən Balaxanda mərkəzləşmiş kanalizasiya infrastrukturunun yaradılması planlaşdırılır. E, bilirsiniz ki, hal-hazırda e, Pirşağda təmizləyici quruğun tikintisi başa çatdırılıbdı. İki istiqamətdən əsas gətirici kolektorların tikintisi davam etdirilir. E, Zəbrat, Balaxanı ümumiyyətlə e, Bakı şəhərinin şərq hissəsində 11 kəsəbənin tullantı suları gələcək həm də həminə quruğa yönəldiləcək. Bu məqsədlə Yeni kollektorların tikilməsi və qəsəbələrdə şəbəkənin yaradılması planlaşdırılır və bu layihə çərçivəsində Balaxanı qəsəbəsində də mərkəzləşdirilmiş kanalizasiya infrastrukturu yaradılacaq. Anar Cəbrayilov əlavə etdi ki, hazırda Azərsus Həmdar cəmiyyəti tərəfindən Balaxanı qəsəbəsindəki abonentlərə yalnız su xidmətləri göstərildiyindən həmin abonentlərdən kanalizasiya haqqı yığılmur, ödənişlər tələb edilmir və bununla bağlı heç bir hesabat verilmir. Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması məqsədi ilə Respublika əhəmiyyətli Gələcəyi xidzi avtomobil yolunun Gələcəyi qəsəbəsindən keçən hissəsində əsaslı təmir işlərinə start verilib. Uzunluğu 3 kilometr təşkil edən avtomobil yolunun sözü gedən hissəsinin eni müvafiq olaraq 8.16 metr olmaqla dəyişir. Uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar edilən Gələzi xızı avtomobil yolunun Gələzi qəsəbəsindən keçən hissəsində asfalt beton örtüyündə deformasiyalar və qabarmalar əmələ gəlmişdi. Bu isə öz növbəsində vətəndaşların rahat gediş-gəlişini təmin etmirdi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən hazırda qeyd edilən problem aradan qaldırılır. Belə ki, yol boyu deformasiya uğramış köhnə asfalt beton örtüyünün frezlənməsi, zəruri yerlərdə əsasın deformasiya uğramış hissələrinin qazılaraq kənarlaşdırılması, əks dolğu işləri görülür. İnşaat norma və qaydalarına əsasən daha sonra yeni yol əsasının inşası və yeni asfalt örtüyünün döşənməsi işləri görüləcək. Təmir işləri çərçivəsində hər iki istiqamət üzrə yalnız zəruri olan yerlərdə eni 2.5 metr olmaqla piyada səkilərinin inşası həyata keçiriləcək, yararsız səki daşlarının və drenaj xətlərinin yenilənməsi işləri aparılacaq. İşlər texnoloji arzıcılıqla sürətlə və keyfiyyətlə həyata keçirilir. Təmir işlərinin tərtib olunmuş qrafikə uyğun vaxtında yerinə yetirilməsi üçün əraziyə lazım saida qüvvə gəlb olunub. Sonuncu mərhələ üzrə hərəkətin normal təşkili üçün yol cizgisi və yol göstərici xətlərin, həmçinin piyada zolaqlarının çəkilişi işləri aparılmaqla müasir yol infrastrukturu yaradılıb vətəndaşların istifadəsinə veriləcək. Problem verilişi bu günün işini yekunlaşdırır. Sizinlə sabahədək sağollaşırıq. Siz isə real vaxtını izləməkdə davam edin. Sağ olun, salamat qalın.